Tarık Dağı'nın yüksəkli Tarık Dağı alınması uğrunda gələn döyüşlərdə şəhid oldu. Biz gəlib gedərdik ki, bətən meydi verələr. Dedilər ki, eşitdik ki, Qazaqda Alif var, o ermənilərlə əlaqəyə girir, meydləri dəyişir. Getdik Qazaqa, daha doğrusu Ağstafa rayonunda. Həmin onda gedəndə yoldaşım mən getdim, onda yoldaşım sağ idi. Getdik, danışdıq, girdim erməni ilə əlaqəyə, nə dedilər, nə danışı bilmədim. Gəldi bizə dedi ki, benzin istəyirlər, erməni benzin istəyir. Dedik, gedək fikirləşək. Gəldik rayonumuza, rayonda danışdıq, sağ olsunlar. Boyun oldular benzini, bir aparaq verək uşağı alaq. Elə bir səhərə qədər oturdum, oktyabr ayı idi, çiskin yağış yağırdı. Elə bir yatmışdım, ayıldım ki, mən nə iş tuturam, elə bir mən benzin aparıb verirəm erməniyə ki, bir də mənim ağladığım bəsdir, gəl yerdə qalan anaların da balalarımdır, onlar da ağlasın, qıymadım. Mən balamın ruhunun qarşısında günahkaram, mən balamı götürə bilmədim, başı analar heç olmasa ağlamasın. Benzini verib oğlunuzu almadım. Yox, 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 qəti, qəti. Mən onda o anaların üzünə necə baxardım. Elə bir mən evladımı gətirirdim, onunla orada 3-4 uşaq da qalmışdı. O valideynlərinin üzünə mən baxa bilməzdim. Onda mən Azərbaycandan gələ küçəydim. İndi kim mən... Uzağınız yol vermədim. İndi kim necə bacarır, mən başa düşürüm. Mən dözə bilməzdim o analıya. O sümiyyəsi, o evladınızın... Gözləyirəm. Sümiyyə qurban demişəm. Eşitdim Fərruq dağında tapılır qalıqlar. İndi ümidimi bağlamışam ora. Deyirəm, hiç olmazsa yorulmuşam qurbanı dəyişməkdən, qocalır təzəsini bağlayıram, qocalır təzəsini, ümid bağlamışam.